Sigara aldım. Sağ ol saqqal, səsingə qüvvət. Can sağ ol. 5 manat bəsdir. Sağ ol. Allah xoşun olsun. Karvansaray bu. Burada karvansaraydır. Vaxtilə dəvələr gəlib burada istirahət eləyərlərmiş insanlar, dəvələri də harasa bağlayırlarmış. Yəni indiki otel deyək də belə. 7-ci zavoda belə gedir yol. Ha, sağ ol. Buradan gəldik, elə. Sen geleyim. Burada qədimi məscidi deyəsən. Ha, bu da tanıyarlar da, mən sorsun. Ha, bura şeydi, fabrik. Dünən gəldiyimiz yer, fabrikdir. Əleykum. Burada Əhəd dayı var, o saxsı qablar düzəldən. O bir sənə adadır. Adı deyil axı lan. Bura göndərdilər bizi, bilmirəm. Hətta şöy. Saxsı qablar düzəldən. Şöv, hə, şöv. Gidəyəm, mən yerini deyim də sizə. Burada dükkanı var orada. Hə, dükanından göndərdilər bura bizi. Evinə getmək istəyir. Həvə geyəsən geyər. Aşağı, hə. Hə. Belə aşağı. Hə, düz yuxarı. Gecə yemin gö. Hə, yaxşı gedər yürü. Yox, qayıtmayacaq, iş görəcək biz orada. Ha. Bak düz diyende de 500 metre ceysen evet. Ha. Oldu. Düz diyende orada bir tane saklıysan orada yolun kırağında. Bir boy adamlar. Sen abla. Şöyle oldu. O kat güzelden şöyle oldu. Ha. Aha. Orada kime düşen sağ Hə, sağ ol. Ya da bir sen ne var? Ben sana doğru dilde diyeyim. Telefon şkafı tanıysan da. Dəyərli izləyicilər, o ağsaqqal kişini görürsünüz, həm özü yeriyə bilmir, görən sağlamdırsa da, bir sumkada veşi doldurub ağzı dik yuxarı qalxır. Bax, dağ adamların sağlamlığı budur, bax. Allah ömür versin. Allah ömür versin. Bu nə binasıdır belə? Hə işte. Bizə Şöyboğlu evi lazım, Şöyboğlu. Şöyboğlu Əhədgilin. Akif. Əhəd. Nasıl ya? Akif'ti yoksa? O Əhəd. Evet. Şöyboğlu. Saxsı qablar düzəldirlər. Bilmiyorum vallahi. 7. zavodun yanında değil mi? Hə, sağ ol, hə, orada deyil. Bu 7-ci zavod deyil bu. Bu bir nömrəli. Budur elə. Qədimi bir yerdir burada. Binadı saxlayırlar. Bir nömrəli fabrikin binası. 16-cı əsr deyəsən. Rum rəqəmlərindən biraz bilmirəm mən. Yerli. Abidə. Dövlət. Kameraya bakmayın ha. Mənə bax. Bakmaz olur. İlk olan özünüzü təqdim edin. Məmmədov Vüqar Şamaloğlu. Siz bu məscidin axıdınız. Bəli. Bunun oğlu Məhəmməd Hüseyn xan Müştaq tərəfindən bu məscid inşa olunmuşdur.
Hicri 1183-cü ildə miladi olaraq 1769-cu və 1770-ci illərdə bu məscid Məhəmməd Hüseyn Muştaq xan, yəni Hacı Çələbi xanın nəvəsi Məhəmməd Hüseyn xan Muştaq tərəfindən bura inşa olunmuşdur. Şəkiyə gəlmişik və Şəkidə şəki bitisi, məşhur şəki bitisi necə hazırlanır onu göstərəcəyik. Amma öncə o bitib pişən saxsı qab necə hazırlanmaq üçün bizi xüsusi olaraq Söyüboğlu şəki qabları, saxsı qablar olan yer göndəriblər. Burada adıyla məşhur tanınan Karvansaraydan aşağı gələndə bax burada belə bir mağaza var, Söyüboğlu. Burada gördüğünüz kimi bütün qabların hər cürəsindən var. Yemək pişirmək üçün qazanlardır. Bu qablarda da piti qoyularmış, su içərlərmiş, yəni fərqli formada burada qablar var, adıyla məşhur. Görmüş olarsınız, bunun içində qatıq da qoyurlar belə. Və yaxud da ədvalar qoymaq üçün. Bu da pul kassasıdır. Baxın. Hər bir ölçüdə var. Dostlar, bu gördüyünüz balıq balaları bizim uşaqlıq vaxtımız 60-70-ci illərin cehiz verirdilər hər bir qıza. Qardaş bu nədir belə? Yumurta koymak için. Yumurta Şam qoymaq üçün. Şam qabları. Şam qabları. Ha, deyirəm bax. Şamda pişirirsə də Çatdı ye. Axı siz bir Şəkildə gördüyünüz də Şöyüb kişidir, rəhmətli, Allah rəhmət eləsin. Vaxtı ilə bu sənətin təməlini qoyan həmən kişi olubdur. İndi də nəvələri, oğulları işlədir. Biz indi isə gedirik həmən bu ustanın evinə və sizə o həmən bu qablar necə düzəlməyini gildən onu göstərəcəyik. Sen kalk dalını verirsin. Sen düşende de başla. Bura. Ha, dalını ver oraya. Vay dəli. Evet, şu palaca bir kalırsın. Ha. Burada Türk qalığı idman olan şey olan. Bizim de öyle. Dəyərli izləyicilər, artıq Söyüboğullar evinə gəldik, hansı ki Əhəd usta bizi qəbul elədi. Amma buranı baxın, biz aşağıdan maşınla çıxdıq, hələ biz bu yol qurtarmayıb. Düz dağın başına kimi bu formada qalxır. Bir tane böyle yol var, baş yukarı. Hə, buranın adamları hamısı idmançı olarlar burada. Səhər-səhər təsəvvür elə buranın düşüb qalxmaq. 70 yaşında arvatlar var, Allah şirəfsin. Bayaq mən orada dayını gördüm. Ağsaqqal kişidir, çəliklə, sumka dolu buranın belə yuxarı qalxır. İdmanla malik. Allah haqqı. Baş ilə zaten şeyler pişirlər, ya da idman zalları. Bizə ona ehtiyaç Bir yok. şeydə mən sual verəcəm. Burada Şəkidə bütün evlər hamısını görürüm, buranın darvazanın barəcəli. Bir baş oğlundan təhətdə yanmışsın. Baş oğlu sürdün. Niyə görədik ki bu belə? Nəsə o çeşmişdən o evə girəndə əyilməlisən. Ha, elə şey. salam verməz. İndi təzə qapılarda o yəni hündürdür amma köhnə Bütün evlərə baxıram, hamısı bax qapılar belə Bəli, barəcəli. bəli. Evə girəndə əyilməlisən. O da bir mədəniyyət olur. Sən xoş. Baş oğlu, baş oğlu. Ay hə. Ay. Bura qırmızı vurmaq lazım ki, şeydir, stop yazmaq lazım. Bizim qapı aşağıda da qapı var. Çox sağ ol. Qardaşım da evidir. Bazarda da teyir ha. Deməli, dağı o vaxt yarıblar. Biraz buradan belə. Səhər tezdən qalq bilmir, elə peşində. Bizdə tuz olmaz heç kimdə. Ay yorulmayasın. Əziyyətə var. Baxışlarını sonra. Yerlər zor çəkilər, yorulmayasın. Sən çörək ağasın da, sən çörəyin bundan. Özün qarası tanıdısınız bizi. Gedəndə YouTube'dan. deyirsiniz ki, Böyle olmuş, gedəndə şöyle. deyirik ki, biraz aşağı. Çax dişiyəndə balaca olur. Bax, dəyərli izləyicilər, bu yerləri çək göstəririk, insanların əməyini göstəririk.
Hansı ki biz ötən videolarımızda Cəllabada getdik kartoşka çıxartmağı, gilas yığılmağı, Xaçmazda şəkil bitisi üçün saxsı qabların düzəlməyi hamısını göstəririk ki, bazara gedəndə deyirik ki, qardaş bunu niyə belə baha verirsən? Hazır İndi biz bunu göstəririk, oradakı əziyyəti kartoşka çıxartmağı və digər əməklərin hamısını baxın görün, nə zulm çəkirlər, göstərir bura. Görünməyən tərəflər var. Bax görünməyən tərəflər göstərir ki, baxın görün insanlar nə əziyyət çəkirlər. Hansı ki o gildir də, o özü gil lap çətindir, ha, qız kimi yapışır da. Bu təndirə də vurulur da. Bunun tərkibində daş yoxdur ya. Bu məsələn 1 il, 2 il gətirirəm, 2 il işlədir, yarım verir daş çıxmır bunun. O yediyimiz fəki, məşhur fəki bitisi yemək üçün birinci nə olur? Qardaşlar, bax bu gördüyünüz meşəbdəki torpaqları gedirlər dağlarda, yəni bu hər yerdə tapılmır. Dağlarda xüsusi yerlərdən qazıb meşəkulara yığırlar, maşınla, nəsə gətirib bura çıxardırlar. Bunu qurudurlar. Qurudandan sonra belə kisələrə yığırlar. Odunu da yığılmış o, burada 4-5 maşın odunu duruş ilə doğru. Ha, bunu. Ha, onu qurutmaq, pişirmək üçün Ha, də. qışa hal-hazırda söylüyorum. Məsələn, bu bayaq qarışqa söhbətləri. Qarışqa kinətəki daşıyıb yığır. Torpağın altında özünün yuvasına yem yığır. Yəni insan da elə. Torpaq yığır. Bütün canlılar elə. Ha, sağ ol. Torpağı yığırsınız. Bəli. Odunu yığırsınız ki, qışda Hazırlamaq. Qışa hazırlıqca qışda acından ölməyək. Basen kimi yer doldururlar, suyunu. Sənət dildə gül əli deyil o, gül əli. Gül əli. Bəli, hovuz kimi yer. Bura doldururlar, burada bu formada ayaqlayırlar. Nə qədər çətin olduğunu da yəqin ki bilərsiniz də bu palçıq ayaqlamaqla necə başa gəlir. Deməli, çıxardıb kölə sərəcəm indi. Su çəkilməlidir. Bəli, bəli, kölə sərəcək. 2 günə o kölə təpinəcək. O təpinəndən sonra da işə hazırdır. Bunlar hazır fal çıxdı bax məsələn. Bundan məsələn bu dəqiqə nə istəsən istehsallamaq olar bura, tam hazırdır. Yəni adicə xəmiri yoğurursan, kündüyə qoyursan, xəmir gələndən sonra. Bəli. Elə bil burada kündüyə düşür. Bəli, bəli, bizim işimizdə də həmin proses var. Bəli. Həmin prosesdir. Palçıq prosesindən sonra qardaş dediyi kimi çölə sərirlər. Orada suyu çəkilir. Bu formada xəmir kimi olur. Sonra proses keçir. Bu əsas burada qardaş burada Bəli. Usta oruç. Usta oruç burada əl işlərini nümayiş elətdirir, göstərir necə hazırlanmalıdır. İndi oruç bir dənə qəşəng piti qabı işdə. Hə, bir dənə bizə piti qabı hazırlayır. Biz onun barısında piti bişirəcəyik. Oruç qardaş mənim də gedəcək, mən də deyəcəm. Mən adam Cəmələm.
Bakın bu formada saksı qabı düzəldəndən sonra, forma verəndən sonra 4 gün ərzində tam qoruyur, 2-3 gündə biraz az qoruyur. Ən yaxşısı usta deyir 4 gün qurumalıdır. 4 gündən sonra tam özü quruyandan sonra bunu aparırlar bişirməyə. Yəni yığırlar bir xüsusi bir yer var, orada bişirirlər. İndi o prosesi biz göstərə bilməyəcəyik çünki o qablar hazır olmalıdır ki, bişirsinlər. 2 aydan bir o kürə bişirmə prosesi. 2 aydan bir ha. Yığılır qablar hamısı quruyur, sonra qoyulur o bişirirlər orada. Biz indi buradan hazır piti qabı götürəcəyik və gedib indi bu pitinin pişirmə anını göstərəcəyik. Məşhur şəkil pitisi. Ki necə olur bu? Əliniz qolunuz var olsun. İnsanlar dəyərləndirsinlər. Sənətkarları, zəhmət adamlarına çəkib göstərsiniz. Yəqin ki, izləyənlər də gördülər ki, nə əziyyətlə bu ərziyə gəlir. Bəli. Və dəyərləndirin, orada alanda deməyin ki, bu niyə belə bahadır. Ha, yox. Olmur abi. Təmiz su da, hocam. Ha, burası palçıq rənginə düşürsən, təmiz su da. Ha, tərədən başa mı? Bir dənə də çıx kördə olur. O getdi də. Dəyərli izləyicilər, Günel keçib təzgahın başına Qırdım bax. yoxlamağa çalışır ki, görək bacarır mı yoxsa yoxmu? Bax, kənardan baxana asan gəlir. Görürsünüz? Bir dənə küpü bərbad göz aldı. Bunu səhv elədim, təzdən özüm düzəldəcəm. Bunu muzeyə qoyarsınız. Yəni, mətbəx reseptləri o vaxt bu formada düzəltmişdim onu. Ay, sağ ol. Abi üstünde şillerden var, onu eləyirlər. Qırılanda. O yerdə qoy muzeyə qoysunlar onu, deyim. Boşqa belə. Yavaş. Qəşəcə düzəltmişdik, ortada zayı elədik. Nəsə. Üstü öydü deyə. Dəyərli dostlar, Üstü yaşalar kimi. hər kəsin öz işi olmalıdır. Hər kəs öz işinin ustasıdır. Bu ustalara da təşəkkürümüzü bildiririk. Bu günlərin bunların mən 2 dənə qabını belə zay etdim. İşiniz uğurlu olsun, bərəkətli olsun inşallah. Görürsünüz, mən Bakıda pitiqab aldım. Belə vuranda torpaq səsi verir. Bax, nətər? 100 kiloya. Ha, bırak. Mən nətər icazə Ya bu bizə nədir atıb? Bu qavın keyfiyyətini ya mən göstərirəm. Yəni bu Nasıl farfır deyil? bu hansı kafe, restoran alanda yəni uzun müddət işlədir. Yəni 3 gündən, 5 gündən, 1 aydan pitik alırsınız soxladı. Yox. Bir də bu şəşək pitik alınanda pişən xörəklər, yəni dadlar. Sən söyləməyə ehtiyac yoxdur. Bu adla bizi Bakıdan bura göndəriblər zaten. Deməli siz bunun təməlini vuran olursunuz. Sabah belə şeylər yox, heç bir adamlıq dolma qabları.
17-20 dənə dolma söylür. Hə, baləcə doğru. Məsələn, qatıq qablarımızı doğrunda məsələn Kafeler üçün. hə. Bu qapaqsız variantı var indi. Qalıq deyil lazımdır. Deməli, saxsı qabları düzəltdik dəyərli izləyicilər. Gəlmiş indi Xan Sarayına. Dedilər ki, ən gözəl pitini burada verirlər. Xan Sarayında Xan Bağı restoranı. Gedək görək piti necədir. Deməli, pitini də burada yuxarıda hazırlayırlar. Biraz uzun bişən yemək olduğu üçün soruşduq, dedilər ki, axşamdan qoyulmalıdır, gecikibsiz. Piti ümumiyyətcə bu formada hazırlanır. Hansı ki, o saxsı qabın içinə duz atılır, qabın dibinə. Sonra noxud, 100 qram noxud atılır, pişmiş, pişməmiş 50 qram noxud atılır ki, şişəndə o orada böyüyür. Sonra erkək əti atılır. Sonra üstünə quyruq qoyulur, suyu tökülür və bu formada neçə saat pişir bu qardaş? Aşağı 6 saat pişməlidir. 6-7 saat bu formada aşağı xodda bişəndən sonra içinə gavalı atılır, kəfi yığılır və soğan qoyulur üstünə. Yəni pitinin bişmə prosesi bu formadadır. Bir manqal düzəltiblər, qeyri-adi manqal, altda kömür yanır, çox az xodda. Üstündə də bu formada qabları yığırlar, orada bişir, ağzını da örtürlər ki, yəni aşağı xodda bişsin. Getdi indi yeməyə. Elə bir qədimsən. Size kondur. İyisinden bilinir ki bu. Sık altına tutun iyice. Yavaş yavaş. Ha, dolmanı da saxsıda. Ha, saksın. Bayaq dedik orada saksıda. Zəhra dolmanı da saxsıda. Hələ ki yox, deyərik. Deməli, bütün Azərbaycanlılar yəqin ki bilirlər, bunu xarici izləyicilərimiz üçün deyirik. Çörək doğramayın. Piti necə yeyilməlidir qanunla? Öncə çörək biraz quru olmalıdır, boyaq çörək. Bizdə də Doğrayırıq bunu qabağa. Bu perv sayılır, yəni birinci yemək, sulu yemək. Bu küp qaynar olduğu üçün salfetka ilə belə tuturuq. Yəni bunun suyunu boşaldıq qaba. Bir içində su saxlayırıq. İstəsəz üstünə istiyor, nəsə vurursunuz belə. Sumaq da vuran olur. var da sumaq. Birincini yeyəndən sonra, yəni pervini yeyəndən sonra bunun hamısını boşaldırıq. Boşaldandan sonra bir söz də var, deyirlər ki, bunu bişirən qabın içinə yadından çıxıb baxmayıb, ürəyi yatıb. Belə bir məsəl var. Ona görə deyirlər ki, baxın içində noxud qaldı. Baxırıq ki, içində heç nə qalmayıb ki, bunu boşaldırıq. Sonra bunu istəyən əzib yeyir, yəni əzir hamısını bir-birinə qatır. İstəyən də bu formada belə yeyir. Düz olsun. Olsun.
Sağ ol Ağsaqqal. Allah razı olsun. Səsinə qüvvət. Sağ ol Ağsaqqal. Səsinə qüvvət. Can sağ olun. 5 manat bəsdir. Sağ ol. Allah xoşun olsun. Dəyərli izləyicilər, Şəkidə piti mövzumuz da belə başa çatdı. Ağsaqqal da burada Xan Sarayın qabağındadır. Gələndə bu sənətindən əziyyət çəkib pul qazanır. Siz də görün, baxın, beyləyin, baxın, sizə bir qəşəng musiqi ifadəsi. Sağ ol Ağsaqqal, Allah razı olsun. Növbəti çəkilişimiz Şəki halvası.